Mən deməli, cavan qalmağıma mən heç kəsə paxıllıq eləməmişəm. Amma bir dəfə ancaq Həmidə xanımla oynayan aktyora paxıllıq eləmişəm. O da gürcə aktyor olub. Paxıllıq eləyirdim və deyirdim, bizim rejissorların gözü kordur ki, bizi kimi oğlanlar qalıb, bir dənə gürcünü. Özü də qəşəng haqlıdır, haqlıdır. Özü də yaraşıqlı oğlan da deyildi, sevgiləsi oğlan da deyildi axı. Rejissor qəşəng oğlan idi. Hələ də davam edir, o müzikancılıq hələ də davam edir. Doğrudan Həmidə insan kimi də gözəldir, xasiyyətcə də gözəldir, aktrisa kimi də gözəldir. Mən toyda oturmuşdum, birdən zəng elirdi ki, aeroportda çəkilməlisən Həmidə xanımı, yadınızda da samolyotdan düşürük pləkənlərlə. Mən də içmişəm, əyək üstə dura bilmirəm. Həmidə girib qoluma, məni rejissor dedi ki, Həmidə onu saxla, o birdən aşar pləkənlər. O da elə möhkəm yapışmışdı, bax onun sayəsində mən aşmadım. Yəni, sağ olsun. Çəkil. Aramızdasınız. Yəni, mamasından da danışdım. Naçikdən gəlirik, qabaqda ikimiz oturmuşuq. Anası da arxamızda oturub belə. Deyirəm, Həmidə, sən dünya gözəlsən də, biz niyə sən hələ ailə qurmuşam belə? Deyilmədir, onu görürsən. Ondan sonra gör, burada nə gəzir, Naçikdə onun nə işi var. Yəni, qoymur deyilməni, tək bir yaran. Bir dəfə, deməli, Nuriyə Əhmədova, sözümüzün qüvvəti, rəhmətlik, gəldi ki, bizi göndərirlər kinostudiyadan Neftçalaya, qastrola, Eldəniz Rəhməti Zeynalovun qrupu gəlməli, görməli, gülməli. O vaxt deyirdilər ki, kim subaydı, gedirlər qastrola. Bir qrup getdik. Anam heç cür razı deyildi, sən niyə girsin, nə işin var orada, qoymurdu. Nəsə, bizi yola saldı, getmişik, deməli, biz avtobusla getmişik. Neftçalaya gəlib çatmışıq, anam bizi qarşılayır, taksidən düşür. Sizdən qabaq gedir ora. Gedib qarşılayır bizi.